keçirilən öz listesində başladı həyatlar seçkəsinin davranış və mükafatlandırma mərasimində hər birinizə xoş gəlmişsiniz. Böyük bir komandanın havasında artım üzvüsünüz. Və sizlə bağlı bizim böyük planlarımız var. Gün yenə də təbrik eləmək istəyirəm hər bir insanı, burada olanları. Siz çox böyük bir iş gördünüz. Təşəkkür edirəm ki, beləsiniz, təşəkkür edirəm ki, uğurlusunuz. Təbrik edirəm hər birinizi, sağ olun. Əvvəldə başladı və gözünüz üçün anladınız ki, bu zalda balaca və otaqda duran cəmi 10 nəfər, 15 nəfər, 20 nəfər insan 1500 nəfərə ant edə bilər, hansı ki, qorxana sığmaz. Amma bu mümkündür və mümkün oldu. Görə həmkarlarımıza, Seymurlar, Müşürqərdə və digərlərində təşəkkür edirəm və istərdik ki, Coca-Cola'nın dəstəklədiyi bu proqramda Azərbaycan cəmiyyətinə növbəti bir müsbət təşviq gətirsin. Sınavımız olurlar. Görə, biz iki multiplayerimizə, yəni birinci və ikinci yeri tutan multiplayer qaliblərinə dəyərli hədiyələr verəcəyik. Burada belə bir söz, bunu tərcümə etmək istəməzdim. There is no elevator to the success, you have to take the stairs. Let's take the stairs with zing. Və hamıya öz təşəkkürlərimi bildirirəm. Başda Seymur müəllim olmaqla, Yüksink ailəsinə, multiplayerə, həmişə bir-birimizə dəstək olduq. Kənan hər təlimdən əvvəl bizi motivasiyalandırdı. Şəfiqə hər təlimdən sonra məni təbrik edirdi ki, super layihə alınır. Həmçinin burada bizim qalib dostlarımız var. Biz hamımız qalibik. Hamıya ayrılıqda təşəkkür edirəm. Yüksink ailəsinə çox sağ ol deyirəm. Minnətdaram hər kəsə.